Çin'de koronavirüs 19 epidemiyasının pik dövrü sona çatır. Publika az haber verir ki, bu barədə Çin Milli Səhiyyə Komitəsi məlumat yayır. Komite rəsmisi MIFIN mətbuatı açıqlamasında bildirib ki, Wuhan şəhərindən başqa Hubei əyalətinin də digər şəhərlərində bir həftədən çoxdur ki, yeni yoluxma faktı qeydə alınmayıb. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı Çindən dünyaya yayılan koronavirus epidemiyasının pandemiya elan edib. Dünya miqyasında 4634 nəfər dünyasını dəyişib. 124 ölkədə 126380 nəfər virusa yoluxub.